mikrofonları belə edeyim bəlkə. İkisi qalsın. Biz nələr planlaşdırmışıq, bu işləri görmüşük. Mətbuatda, sosial şəbəkədə yazılan hər bir şey hazırlıq ki, o bizim xeyrimizədir. Yəni biz onu bəzi insanlar deyək tənqid kimi qəbul edir, biz onu tənqid kimi yox, işimizin xeyri kimi qəbul edirik. Cənab Prezidentin bizim qarşımıza qoyduğu hədəfi tam ona çatdıq. Ölkə əhali sektorunun qazlaşma səviyyəsi artıq 96%-a çatmışdır. On il ərzində 1561 məntəqə yenidən qazlaşdırıldı. 2020-ci ildə də bizim müəyyən təşkilərimiz olmuş 39 minə yaxın fərdi evin qazlaşmasından nəzərdə tutulur. 2020-ci ildə əsaslı təmir olunacaq xətlərimizi daha çox nəzərdə tutmuşuq. Əvvəlki illərdən 1.15% artıq. Təşəkkür edirəm ki, bugün bizim mətbuat konfransımızda fəal iştirak ediblər. O cümlədən bizim ekspertlər olan Sahib müəllimə təşəkkür edirəm, Nusrət müəllimə təşəkkür edirəm.